Milli Şuranın oktyabrın 19-una təyin etdiyi mitinglə bağlı təşkilatçılar Bakı şəhər baş polis idarəsinə çağırılıblar. Bu barədə APAYA mitingin təşkilatçılarından olan Tofiq Yaqublu məlumat verib. O bildirib ki, Bakı şəhər baş polis idarəsindən onlara zəng edilərək sabah saat 11-də idarədə olmaları tapşırılıb. Qeyd edək ki, Milli Şura oktyabrın 19-una metronun 28 may stansiyasının qarşısına miting keçirmək istəyi ilə Bakı şəhər icra hakimiyyətinə müraciət edib. Bakı şəhər icra hakimiyyəti mitingin oktyabrın 19-unda saat 15:00-dan 17:00-dək Lökbatanda keçirilməsinə razılıq verilib. Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü AXÇP sədri Əli Kərimli isə Bakı şəhər icra hakimiyyətinin qərarı ilə razılaşmadıqlarını və mitingin həmin tarixdə 28 may metrosu qarşısında keçirəcəklərini bildirib.